Müşavirədə Dövlət Fitosanitar Nəzəriyyəti Xidmətinin yerli qurumlarının, rayon bitki mühafizəsi mərkəzlərinin, rayonlararası bioloji laboratoriyaların, Kənd Təsərrüfatı Nazirliyi yanında bitki sortlarının qeydiyyatı və toxum nəzarəti üzrə Dövlət Xidmətinin, Kənd Təsərrüfatı Nazirliyinin Aqrar Elm və İnformasiya Məsləhət Mərkəzinin nümayəndələri, İmişli, Saatlı, Sabirabad, Salyan, Cəllabad, Neftçala və Biləsuvar rayonlarından olan torpaq mülkiyyətçiləri və fermerlər, ümumilikdə 350 nəfər iştirak edib. Müşavirənin keçirilməsində əsas məqsəd Respublika ərazisində fitosanitar vəziyyətinin idarə edilməsi mexanizminin təkmilləşdirilməsi, pambıqçılığın başlıca problemlərindən olan zərərli orqanizmlərlə mübarizənin elmi əsaslarla təşkil edilməsi olub. Müşavirədə çıxış edən İmişli rayon İcra Hakimiyyətinin başçısı William Hacıyev pambıqçılığın inkişafına olan diqqət və qayğıdan danışıb. Keçirilən müşavirənin əhəmiyyəti barədə torpaq mülkiyyətçilərinə və pambıq əkini ilə məşğul olan fermerlərə geniş məlumat və tövsiyələrini verib. Toplantıda çıxış edən Dövlət Fitosanitar Nəzarəti Xidmətinin rəisi Cəmal Quliyev Azərbaycan Respublikasında pambıqçılığın inkişaf etdirməsi istiqamətində görülən tədbirlərin pambıq sahələrində əsas zərərli orqanizmlərə qarşı aparılan mübarizə tədbirlərinin əhəmiyyətindən danışıb. Qeyd edilib ki, pestisidlərin tətbiqi zamanı yol verilən səhvlərin aradan qaldırılması, işçi məhlulunun hazırlanması, çiləmələrin düzgün aparılması, çiləyici aqreqatlarla işçi məhlulunun 1 hektar sahəyə düzgün və norma daxilində tətbiq edilməsi, çiləyici aqreqatların nizamlanması vacibdir. Tədbirin sonunda torpaq mülkiyyətçilərinə və fermerlərə pambıq sahələrində zərərvericilərə qarşı mübarizə üsullarını açıqlayan buletlər paylanıb. Aytəs Mürsəlova, Aydin Yavərzadə, Dünya TV.